təhriləcək bu akta məlumat verən dini qurumlarla iş üzrə Dövlət Komitəsinin dini şunaaslıq ekspertizası sektorunun müdiri Ceyhun Məmmədovun sözlərinə görə təhribat xarakterli xristian təmayüllü dini ədəbiyyatın ölkəyə gətirilməsi və Azərbaycanda İslam dininə aid olan zərərli kitabların nəşr olunmasına nəzarət gücləndiriləcək və komitə qanunu pozanlara qarşı ciddi addımlar atacaq. Respubliyə gətirilən dini təyinatlı 363 adda ədəbiyyat oxunaraq 144-ünün məhiyyətçi islama, 100-ünün xristianlığa, 39-unun krişnaizmə, 11-inin isə bəhayətçiliyə aid olduğu müəyyən edilib. Bir qismində isə dövlətçilik baxımından olduqca təhlükəli faktlar aşkarlanıb. Əsasən xaricdən gətirilən bu dini ədəbiyyatda əksər hallarda nəşriyyatın adı da göstərilmir. Xristianlıqla bağlı dini ədəbiyyatlar daha çox Rusiyadan və eyni zamanda Avropadan gətirilir və müəyyən mənada qismən ədəbiyyatlar bizə ə, qonşu dövlətlərdən gətirilir, amma son vaxtlar daha çox Azərbaycanın özündə nəşr olunur. Qömkə rəsmisinin sözlərinə görə Yehova Şahidləri dini sektasından da bu qəbildən olan çoxsadə dini ədəbiyyat müsadirə edilib. Hazırda onların mahiyyəti araşdırılır. Proseslərin sürətləndirilməsi məqsədi ilə biz nəzərdə tutmuşuq ki, ədəbiyyatlara 15 gün müddətində baxılsın çünki orada çoxlu sayda ədəbiyyat var. Ölkə ərazisində təxribət xarakterli dini ədəbiyyatın yayılmasının qarşısını almaq üçün komitə ciddi addımlar atacaq. Məhsədi Seyidzadə Tural Mustafaev Lider TV. Roma papası 16